Avtobusu idarə edərkən zaman TikTok-da canlı yayım açan sürücü işdən azad edilib. Bu barədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirilib. Sosial şəbəkələrdə Sərnişin avtobusu sürücüsünün nəqliyyat vasitəsini idarə etdiyi zaman TikTok platformasında canlı yayım açmasına dair görüntülər yayılıb. Məsələ Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən dərhal araşdırılıb. Sərnişinlərin həyatını təhlükəyə ataraq köbüt qayda pozuntusuna yol verən sürücü daşıyıcı tərəfindən işdən azad edilib. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin analoqu halın təkrarlanmaması üçün müntəzəm sərnişin daşıma fəaliyyəti göstərən bütün daşıyıcılara xəbərdarlıq edir.